Hər kəs salam dostlar. Bu videonu çəkməkdə məqsədim odur ki, bildiyiniz kimi 190 AZN bir dəfə ilə ödəməyə başlanılıb. İlkin mərhələdə Kapital Bank istifadəçilərinə ödənişlər gəlir. Kommentlərdə suallar verirlər ki, bizdə də Kapital Bankdır, amma mənə mesaj gəlməyib. Ola bilər sizə mesaj gəlməyə, amma elə adama mesaj gəlir, elə adama gəlmir. Yəni sizdə də Kapital Banksa gedib ATM kartınızı daxil edib yoxlayın. 90% sizə pul keçmiş olacaq. Əgər yəni məsəl üçün siz İmişli rayonundansınızsa, İmişli rayonuna verilibsə qonun qoşa. Sizə də yəni 190 manat düşürsə, belə deyim, yəni ailəlisinizsə, yoldaşınız azda əmək müqaviləsində ya harda saldı getmirsə, sizə o pul düşür. Yəni gedib yoxlayıb, yəni görəcəksiniz sizə pul var. Bu beynəlxalqdır, ASB-dir, Muğambaqdır. Bu kart istifadəsinə elə ki ödənişlər gəlmir. Çünki ilkin mərhələdə Kapital Bank istifadəsinə köçür 190 AZN. Yəni siz mesaj gələcək, görəcəksiniz ki 190 AZN gəlib. Ola bilər ki gəlməsin. Yəni dediyim kimi mesaj gəlmir, amma gedib ATM kartı daxil edib görəcəksiniz ki 190 AZN gəlib. Onu çıxarış edəndən sonra sizə mesaj gəlsin 190 AZN sizin kartdan çıxdı. Biraz keçəcək sizə mesaj gələcək ki sizə 190 AZN balansa köçdü. Yəni elə bilərsiniz ikinci dəfə köçüb, yox, yəni birinci mesaj gəlməyib də, onun üçün ikinci dəfə elə bir mesaj gəlib. Bu Muğambankdır, Kapitaldır, ASB-dir. Bunlara hələ ki ödənişlər olmayıb. İlkin mərhələ Kapital olduğu üçün açıqlama da verilib ki ayın 30-dan sonra bütün ödənişlər ödəniləcək. Yəni gözləmədə qalın, tanış dostdan, tanışdan kiməsə yəni mesaj gəlirsə ki, məsəl üçün beynəlxalqın pulu mənə köçdü, Muğambank, ASB, yəni siz də gedib yoxlayın, ola bilər sizə mesaj gəlməsin, amma o kiməsə köçəndən sonra gedib bilin ki, yəni sizə düşürsə, yəni sizə də gəlib. Yəni məsəl üçün rayonansızsa, yəni sizə də düşəcək, işləmirsinizsə. Ondan sonra gedib aparatda yoxlayın, görəcəksiniz köçür. Bəzi də suallar verirlər ki, mən 190 AZN, mən yenidən qeydiyyatını keçirəm, mənə gələr. Yox, yəni ümumiyyətlə qeydiyyatını yenidən və yaxud da 190 AZN bir ömrətdə vaxt keçmişsə, yenə də gəlməyəcək. O 600 min adam içində araşdırma aparılıb, yəni kim işləyirsə onlar siyahıdan silinib, işləməyənlərə yəni, yenidən 190 AZN verilib. Yəni sərt karantini haradsa o yerlərə 190 AZN köçüb. Yəni başqa ücret qeydiyyatına keçməyəcək, boş yerdir.